Qəbul imtahanları ilə bağlı bir mövzuya. Söhbət şəhid ailələrindən gedir. Ümumiyyətlə, bildiyiniz kimi, imtahanlar, ali məktəbə daxil olmaq istəyən bizim gənc dostlarımız, şəhid ailələrindən olan tamaşaçılarımız, əgər ikinci dəfə imtahan verirsə, bu pulladır. Amma siz bu ödənişdən, sizə bir imtiyaz veriləcək ki, bu ödənişi etməyəsiniz. Eyni zamanda bu güzəşlər nəinki şəhid ailələrinə, həmçinin müəyyən əlil qruplarına da aid olacaq ətraflı sücətlə. Şəhid ailələrinin üzvləri qəbul imtihanlarında pulsuz iştirak edəcəklər. Artıq bununla bağlı mövcud qaydalara da dəyişiklik edilib. Belə ki, 2017-ci ildən başlayaraq orta ixtisas təhsili müəssisələrinə və ali təhsilin bakalavriyat səviyyəsinə qəbul imtihanlarında yalnız bir dəfə iştirak etmək pulsuz. Növbəti dəfə qatılanlar isə 40 manat ödəyir. Dəyişikliyə əsasən şəhid ailələrinin üzvləri qəbul imtihanlarında iştirak sayından asılı olmayaraq heç bir ödəniş etməyəcəklər. Ki, yeni sərəncamla Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin uşaqları, şəhid ailəsinin üzvləri, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar, məcburi köçkün statusu alan şəxslər, birinci və ikinci dərəcə əlilliyi müəyyən edilmiş şəxslər, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqların qeyd olunan imtahanlarda iştirakı dövlət büdcəsinin vəsaiti hesabına həyata keçiriləcək. Bu şəxslərin sənəd qəbulu zamanı statusunu müəyyən edəcək hər hansı bir əlavə sənəd təqdim etmələrinə ehtiyac yoxdur. Onların statusu haqqında məlumatlar müvafiq dövlət orqanlarının elektron bazalarından götürüləcək. Bundan əlavə qeyd edək ki, ali və orta ixtisas təhsili müəssisələrinə sənəd qəbulu zamanı qeyd elədiyimiz kateqoriyaya aid vətəndaşlardan müvafiq statusunu təsdiq edən hər hansı sənəd tələb olunmayacaq. Ərizə qəbulu elektron qaydada aparılır və müraciət edən şəxslərin statusu dövlət orqanlarının elektron məlumat bazalarından götürüləcək. Sadəcə olaraq həmin şəxslər haqqında məlumatlar müvafiq dövlət orqanının elektron bazasında olmalıdır. Bayram günlərindən sonra abituriyentlərin sənəd qəbulunun vaxtı ilə bağlı əlavə məlumat veriləcək. Bilnurə Mikayıllı, Tələ Səhər.